Salam, hər vaxtınız xeyir. Mən düşündüm ki, ölkədə baş verən hadisələrə dair zaman-zaman öz şərhlərimi yazım və verim. Mənim niyyətim sizə isti-isti xəbər çatdırmaq deyil, çünki əslində bununla məşğul olan xeyli saytlar və jurnalistlərimiz var, maşallah. Mənim istədiyim budur ki, xəbərlər haqqında biraz fikirləşim, biraz düşünüm, pişirim düşünüm və onlar haqqında öz rəyimi bildirim sizə. Və bu həftədə maşallah xəbərlərlə boludur. Mən inanmıram ki, bizə elə nəsib olacaq ki, xoş xəbərdən başlayaq, tez-tez. Ümidvaram ki, yaxın gələcəkdə, amma hal-hazırda deyil. Və əlbəttə ki, bununla başlamaq istəyirəm ki, Mehman Hüseynov artıq azadlığa çıxıb. Bu da çox böyük nailiyyətimizdir. Bütün xalqımızın məsələni daima gündəmdə saxlayan, hətta kiçik belə tövhələrlə belə avatarını məsələn Facebookda dəyişməklə, Mehmanın məsələsini gündəmdə saxlamaqla, cəmaatın ağlında saxlamaqla öz tövhəsini verən adi vətəndaşlarımızın nailiyyətidir bu. Və hər birinizi təbrik eləyirəm. Təbii ki, Mehmanın özünü də şəxsən tanımıram, amma böyük hörmətim var mənim ona. Amma aldanmayaq, bu o demək deyil ki, ölkədə həqiqət, doğru düzgünlük, dürüstlük, zəfər çalıb. Xeyr, heç də elə deyil. Əslinə qalanda, məsələnin kökünə baxsaq, Mehman bir dəqiqə belə həbsdə keçirməməli idi, çünki onun həbsi qanunsuzluğudur və biz bunu unutmamalıyıq. Yəni, hökumət bizə hədiyyə verməyib, hökumət təşrif buyurmayıb, xeyrxahlığını göstərməyib, hökumət əslində bir tərəfdən böyük bir səhvin qarşısını alıb və düzəldib gec olsa da, digər tərəfdən də gəlin məsələyə belə yanaşaq, tüpürdüyünü yalayıb. Mənim bu barədə çoxlu fikirlərim var, xüsusilə də Azərbaycan prezidentinin o sərəncamı ki, Mehman Hüseynovun məsələsinə ədalətli yanaşmalıdır, yanılmıramsa bu sözlərdən istifadə olunub. Yəni, bu məsələyə baxın, Azərbaycan prezidenti Azərbaycanın ədliyyə sisteminə sərəncam verir, göstəriş verir ki, hər hansı fərdi bir məsələyə ədalətli baxılsın. Bu nə deməkdir sizcə? Yəni, ədliyyə sistemi özünün adında ədliyyə və ədalət eyni köklü, həm köklü sözlərdir bunlar. Yəni, ədliyyə sistemi ədalətli baxmamalıdırmı bütün məsələlərə? Yəni, prezidentin belə bir qərarı göstərişi, sərəncamımı deyək, fərq eləmir. Olmasa, deməli, ədliyyə sistemi ədalətsiz mi baxacaq məhkəmə işlərinə ya kiminsə siyasi təqibi işlərinə? Bu nə deməkdir? Bu o deməkdir ki, Azərbaycan prezidenti bu göstərişi ilə etiraf elədi həmi özünə, həmi bizim millətə, həmi bütün dünyaya ki, prezidentin göstərişi olmadan məhkəmə proseslərinə ya cinayət təqibi deyəlim, onların leksikasından istifadə etsək, cinayət təqibi məsələlərinə ədalətsiz yanaşılacaq. Bu da Azərbaycan kimi ölkədə səlahiyyətlərin bölgüsünün olmadığını göstərir. Yəni, hər şey, bütün səlahiyyət prezidentin əlində cəmləşir. Prezident də bunu açıqca etiraf eləyir. Bu düzgün deyil konstitusiyaya görə. Konstitusiyaya görə məhkəmə sistemi, İcra edici sistemdən, başçılığı prezident edir təbii ki, icra edici sisteminə ayrı olmalıdır. Məhkəmə tamamilə müstəqil olmalıdır. Məhkəmə öz qərarlarında geriyə baxmamalıdır heç kimə, hətta prezidentə də. Eyni zamanda, əgər ki, səlahiyyət bölgüsündən danışırıq, bizim qanunverici sistemimiz icra edici kimi və məhkəmələr kimi bərabər hüquqlu olmalıdır. Yəni, təbii ki, mən Marsdan gəlməmişəm, mən bilirəm ki, vəziyyət belə deyil. Amma yenə də bunu hökumətin piyarına uyub, hökumətin güya, düzgünlük, ədaləti axtarmağı, ədalətə qovuşmağı kimi, rəmzi kimi qələmə verməyək. Yaxşı ki, buraxdılar onu, əslinə qalanda dediyimin yekunu, o bir dəqiqə belə həbsdə olmamalıydı. Çünki bu başdan ayağa biabırçılığıdır. Əvvəlcə də dediyim kimi, hər hansı bir insanı onun sözlərinə görə, jurnalisti onun yazdıqlarına görə, onun göstərdiklərinə görə cinayət təqibinə məruz qoymaq, bu biabırçılıqdır. Bu heç bir normal ölkəyə yaraşan hərəkət deyil və üzümü tuturam iqtidara.
bu cür təqibləri dayandırmaq lazımdır. Bəsdirin bizi diabır elədiniz. Biz xaricdə yaşayan azərbaycanlılar hər dəfə bizim ölkə haqqında məqalə çıxanda yerə giririk utancdan. Çünki bilirik ki, söyləcək ölkə. Bilirik ki, bizi yenə də bu cür işıqda göstərəcəklər. Və bu bizim tövhəmiz deyil, bu bizim işimiz deyil. Bu sizin işinizdir, bu sizin əməllərinizin nəticəsidir. Siz biabır eləyirsiniz ölkəni, biz yox. Sizin əməlləri haqqında danışmaq bizim borcumuzdur. Və bu o demək deyil ki, biz ölkənin adını batırırıq. Hərəkətləri eləyən sizsiniz. Toxunmaq istədiyim ikinci xəbərdə Cəfər Cabarlının ev muzeyinin dağıdılması haqqında acınacaqlı və təəssüf doğrucu xəbərlərdir. Mən bu xəbərləri internetdə oxumuşam, onun axırı nə olacaq bilmirəm, amma ümid edirəm ki, bizim iqtidarda ağıllı olan insanlar tapılar və bu cür biabırçılığın qarşısını alarlar. Amma mən o qədər də nikbin deyiləm, inşallah yanılaram bu məsələdə. Niyə görə nikbin deyiləm? Çünki Bakıda xeyli memarlıq abidələri artıq məhv olunub. Bizim ölkə üçün xarici düşmən lazım deyil. Çünki nə erməni, nə o, nə bu, nə hər hansı başqa xarici düşmən gəlib bizim tariximizi məhv etmir. Bizim tariximizi məhv edənlər Bakının özündə tariximizi məhv edirlər. Onun yerinə də Dubai üsullu binalar tikirlər. Bunlar başa düşmürlərmi ki, Dubai 1974-cü ildə yaranıb ümumiyyətlə. Onun nə tarixi ola bilər? Onun nə tarixi abidələri ola bilər? Bakını Dubaya oxşatmaq manqurtluqdur. Bakını Dubaya oxşatmaq savadsızlıqdır, biabırçılıqdır. Bu insanlarda nə estetika, nə ümumiyyətlə tarix haqqında biliyin olmamasının göstəricisidir. Bu nə biabırçılıqdır? Nəyi yamsılayırsınız? 200 il tarixi olan binaları məhv eləyirsiniz. Yalandan yerində betondan, şüşədən binalar tikirsiniz. Budur sizin tarixinizi sevməyiniz. Budur sizin ölkənin irsinə hörmət göstərməyiniz. Bu nə biabırçılıqdır? Cəfər Cabarlının yaşadığı evi məhv etmək, onun yerində Novostroyka deyilən yeni inşaat binası tikmək və güya o binada onun ev muzeyinə ayrılmış bir otaq mı verəcəklər ya mənzil mi verəcəklər, bilmirəm biabırçılığın dərəcəsi nə yerdədir. Onda gəlin Qız Qalasında məhv eləyək, onun yerində bir bina tikək, o binada da bir iki mənzil verək, Qız Qalası haqqında bir muzey olsun. Yəni, bunu başa düşürsünüzmü, yəni etdiyinizin nəticəsi? Bu tarix millətin sərvətidir. Siz kimsiniz millətin tarixini məhv eləyirsiniz? Milləti manqurtlaşdırırsınız? Millətin kökünü yox eləyirsiniz? Bu nə olan şeydir? Bir başqa xəbər ki, mənim gözümə çarpıb. Əslinə qalanda mən videoya axıra kimi baxa bilmədim, çünki ürəyim bulandı. Bir neçə incəsənət xadimi prezidentlə görüşüb, prezident və birinci leydi ilə və orada güya bizim xalqımızın problemlərini dilə gətirib. Əslinə qalanda Afaq Bəşir qızına böyük hörmətim var idi bir aktrisa olaraq və onu həmişə sevmişəm, əminəm ki, tək deyiləm, məni kimi çoxumuz var. Amma mən onu ictimai xadim kimi tanımırdım və tanındığıma çox şad oldum. Çünki mənim gördüyüm video o hissədə yeganə bir adamıdır ki, öz mənafeyini gütmədən, başqasının mənafeyini güdərək, başqasının adından danışaraq, başqasına xeyir istədi. Yəni, başqa aktyorlara, onun kimi tanınmayan aktyorlara. Yəni, bu təbii ki, təqdirə layiqdir. Digər tərəfdən Zeynəb xanım Xanlarovanın çıxışını gördüm və həmin o yerdən də izləməyi dayandırdım. Çünki doğrudan da utandım, ürəyim bulandı əslində. Mən Zeynəb Xanlarovanı çox uzun müddətdir tanıyıram. Bizim ailəmiz onu 70-ci illərdən, 80-ci illərdən tanıyır və həmişə ona hörmətim olub. Niyə görə? Çünki mən uşaqlıqdan bəri, gözümü açandan bəri ailəmizdə eşitmişəm ki, çox xeyirxah insandır və həmişə əli açıq insan olub, hamıya kömək etməyə çalışıb. Yəni, mənim eşitdiklərim budur. Amma dünən gördüyüm, videoda izlədiyim onun bu hərəkətləri, onun bu sözləri demək olar ki, bunun üstündən, hamısının üstündən xət çəkib. Yəni, təbii ki, Zeynəb Xanlarovanın həyatında problemi yoxdur. Pulu da var, adı sanı da var, yəni onun heç nə ehtiyacı yoxdur, buna inanıram. Amma digər tərəfdən, Zeynəb xanım, özünü düşünmək lazım deyil. Özünün bütün xalqla bərabər etmək lazım deyil. Hər kəsə nəsib olmayıb sizin kimi, yəni maddi vəziyyət, bu vəziyyətdə yaxşı yaşamaq.
Təəssüf ki, yəni siz xadimimizsiniz, siz yəni gözdə olan müğənnimizsiniz, sizi sevirlər, bir neçə nəsil yetişib sizin yaradıcılıqla. Amma unutmayın, sizin vəziyyət hər kəsə təəssüf ki, nəsib deyil. Yəni, hər kəsin adından gəlin, olanlardan danışın, dediniz və inkişafdan danışın. Başqa sözlə tərifləyin, hökuməti tərifləyin, prezidenti tərifləyin. Niyə görə Zeynəb Xanlarova bunu dedi? Mən uzun müddət fikirləşdim bunun üzərində və mənim ağlıma gələn bircə qənaət var ki, Zeynəb xanımın auditoriyası xalq deyil. O, xalqın qınağından, ictimai qınaqdan qorxmur. Onun yeganə auditoriyası var, o da iqtidardır, başda prezident olmaqla. O, onların qarşısında, onlara eşitdirir bunu deməklə və bu sözdən qorxmuram, yaltaqlanır da. Keşkə özünü hörmətdən salmayaydı bu sözləri ilə. Keşkə xalqı düşünəydi. Mənim başa düşdüyüm qədər birisi şəhərcik yaratmaq istəyir, adında Heydarabad qoymaq istəyir, birisi onun bunun üçün xalq artistimi, əməkdar artistimi, belə titullar, statuslar istəyir. Xalqın vəziyyətinə qalan yoxdur. Mən isə belə bir sual verim. Bizim inteligensiyamız bu vəziyyətdə olanda, Afaq Bəşir qızı çıxmaqla, bizim inteligensiyamız bu vəziyyətdə olanda, xalqın indiki vəziyyəti təəccübləndirirmi sizi? Məni yox, təəssüf ki. Xalqın qabağında həmişə inteligensiya getməlidir. Təəssüf ki, bu vəzifədə inteligensiyamız bir neçə dəfə özünün müflis olduğunu, özünün bacarıqsız olduğunu göstərmişdir. Tarixə geçsək, 1990-cı illərin, 80-ci illərin axırı və 90-cı illərin əvvəlləri. O vaxtı bizim inteligensiya xalqı özün arxasınca aparsaydı, biz indi tamamilə başqa bir Azərbaycanda yaşayırdıq. Söhbət Sovet İttifaqının çökməsinə 1-2 il qalmaqdan, qaldığı müddətdən gedir. İndi də baxıram, bizim inteligensiyamız yaltaqlıqdan, dilənçilikdən başqa əlindən bir şey gəlmir. Yəni, niyə dilənirsiniz? Niyə boynunuzu büküb bir şey xahiş eləyirsiniz? Özünüzü alçalda-alçada, utana-utana. Dilənmək deyil, siz tələb etməlisiniz. Ay cəmat, yəni biz vətəndaşıq, prezident bizim padşahımız deyil, prezident bizim seçdiyimiz, güya indi başa düşürəm, amma seçdiyimiz bir şəxsdir. Biz prezidentdən dilənməməliyik öz haqqımızı, biz prezidentdən dilənməməliyik maaşların artırılmasını. Prezidentin vəzifəsidir, o vəziyyəti bilmir, bu biabırçılığa başçılıq edən kimdir? Janrların qanununa görə o artıq vəziyyəti başa düşməlidir, çünki birinci il deyil, ikinci il deyil hakimiyyətdədir. Axı, niyə görə ondan dilənməliyik ki, maaşlar artırılsın? Özü bəyən bilmir. Özü bu maaşa yaşaya bilərmi? Yoxsa onun ətrafında tanıdığı bir adam varmı ki, aktyorun, müəllimin ya da səhiyyə sisteminin işçisinin maaşına yaşayır? Gülməlidir bu. Dilənməyin, boynunuzu bükməyin demək istədiyim budur. Bu sizin haqqınızdır, haqqınızı tələb edin. Siz hökumətlə vətəndaş hökumət münasibətindəsiniz. Siz padşahla münasibətdə deyilsiniz, siz prezidentlə münasibətdəsiniz. Siz hökumətlə, güya seçdiyiniz hökumətlə münasibətdəsiniz. Bilirəm ki, Azərbaycanda seçkilər nə yerdədir. Bilirəm ki, saxtalaşdırılmamış bir seçki olmayıb 25 il ərzində. Görün, o prezidentlə görüş zamanı. Biriniz durdu dedi ki, biriniz Məmməd Əmin Rəsulzadənin adını andı mı? Heykəllərdən danışırsınız orada burada. Düzdür, Hacı Zeynalabdin Tağıyev Azərbaycan milləti üçün çox eləyib. Çox töhfələri var. Mənim yerim deyil onun haqqında danışmaq. Amma Məmməd Əmin Rəsulzadə unutmayın, unutmayaq. Bizə unutdurmağa imkan verməyək. Bizim ölkəmizin banisidir. Ölkə ondan başlayır. Heydər Əliyevdən yox. Onun bir dənə heykəli varmı? Hardadır onun heykəlləri? Mən oxuyanda heç olmasa Azərbaycan Dövlət Universiteti, sonra Bakı Dövlət Universiteti onun adını daşıyırdı. Heydər Əliyev adına parkdan tutmuş prospektə qədər, küçəyə qədər, binaya qədər, nə bilim, mədəniyyət mərkəzi, o mərkəzi, bu mərkəzi, fond. Halbuki fondun da pulları millətin pullarıdır, Heydər Əliyevin pulları deyil ki. Onun adına o qədər bina, o qədər təsisat varkən, Məmməd Əmin Rəsulzadənin adına nə var? Bu, biabırçılıq deyilmi? Bu millət ona xeyrxahlıq edən insanları unutmurmu? Yəni, bu siyasi bir hərəkət deyil. Bu, adi, aksiomatik bir sualdır. Bundan sadə bir şey yoxdur. Ölkənin banisinin adı harda anılır, harda yada düşür?
Kim onu dilə gətirir? Yanvarın axırında belə bir xəbər oxudum ki, Azərbaycanda regionların inkişafına növbəti dəfə, ilk dəfə də deyil, növbəti dəfə 24 milyard manat ayrılmışdır. Bu 24 milyard manat, yəni mənim üçün çox belə efemer, göz qamaşdırıcı, doğrudan da gözümü qara edən bir məbləğdir, bir rəqəmdir. Mən bunu başa düşmürəm. Mən onu hesabladım dollarla, yenə də başa düşmədim. Dollarla 14 milyard dollardan çox eləyir. Və bu məsələ aydınlıq gətirmək üçün, təbii ki, mən etiraf eləyirəm ki, mən iqtisadçı deyiləm. Məndən bu məsələni daha yaxşı bilən iqtisadçı ekspertlərimiz var. Allah min şükür, hələ onlar qalır. Və mən belə bir ekspertlərin birinə müraciət eləmişəm. Ona görə indi sizinlə Professor Qubad İbadoğlu ilə apardığım müsahibədən bir neçə hissəni təqdim etmək istəyirəm. Bunu da vurğulamaq istəyirəm ki, Qubad İbadoğlu hal-hazırda Amerikanın New Jersey ştatında Rutgers Universitetində professordur və onun şərhləri buyurun. Azərbaycanda regionların sosial-iqtisadi inkişaf proqramının icrasına 2004-cü ildən başlanıbdır. İndiyə qədər demək olar ki, 3-5 illik plan həyata keçirilibdir. Azərbaycan hakimiyyətinin təbirincə desək və bu deməkdir ki, 15 ildir ki, bu proqram 3 hissəyə bölünməklə Azərbaycan regionlarında tətbiq olunmaqdadır. 2004-cü ildən indiyə qədər Azərbaycanda bu proqramın icrası üçün 70 milyard manat vəsait xərclənib. Sadəcə olaraq bilirsiniz ki, Azərbaycanda manatın məzənnəsi 2015-ci ildə həyata keçirilmiş 2 devalvasiyadan sonra dəyişdi. Ona görə bu vəsaiti, yəni regionların sosial-iqtisadi inkişaf məqsədi ilə yönəlmiş sərmayəni biz dollara çevirəndə gərək nəzərə alaq ki, 2015-ci ilə kimi Azərbaycanda 78 qəpik orta hesabla 1 manat təşkil edirdi. Bu deməkdir ki, 56 milyard manat isə 72 milyard dollar deməkdir. Və 2015-ci ildə daxil olmaqla indiyə qədər xərclənmiş 24 milyard manatı da biz dollara çevirəndə bu da 14 milyard dollar eləyir. Çünki manat hal-hazırda bilirsiniz ki, 1 manat 70 qəpik 1 dollardır və bütövlükdə dollar ifadəsində 2004-cü ildən 2019-cu ilə kimi Azərbaycanın regionlarının sosial-iqtisadi inkişaf proqramına sərf olunmuş vəsait 86 milyard dollar təşkil edir. Azərbaycanın təbii ki, hazır ki, biz ümumdaxili məhsulunu götürsək, hardasa 86 milyard dollar demək olar ki, Azərbaycanın hazır ki, ümumi daxili məhsulunun 3 mislinə qədərdir. Yəni ki, son 3 ilin ümumdaxili məhsulu qədər Azərbaycan regionlarına vəsait xərclənibdir. Eyni zamanda 86 milyard dollar Dominikan Respublikasının bir illik, eyni zamanda Efiopiyanın, Omanın, Şri Lankanın bir illik büdcəsindən çoxdur. O cümlədən deyərdim ki, Lüksemburqun, Panamanın, deyək ki, Myanmarın da bir illik büdcəsindən çoxdur, çünki onların büdcəsi hətta 80 milyard dollara belə çatmır. Azərbaycan kontekstinə gətirəndə 86 milyard dollar Azərbaycanın 57 illik təhsil büdcəsi deməkdir. Eyni zamanda bu vəsait Azərbaycanın 168 illik səhiyyə büdcəsi deməkdir. Azərbaycan gənclərinin xaricdə təhsili məqsədi ilə bilirsiniz ki, dövlət proqramı həyata keçirilibdir. Əslində, bu günləri bu proqram regionların sosial-iqtisadi inkişaf proqramı qədər çox əhəmiyyətli bir proqramdır. Çünki Azərbaycan gənclərinin həqiqətən keyfiyyətli təhsilə ehtiyacı var. Və bu proqram 2007-2015-ci illərdə tətbiq olunubdur. İndiyə qədər bu proqramın icrası məqsədi ilə 210 milyon manat vəsait xərclənibdir. Və 210 milyon manat vəsaitə 3500 azərbaycanlı gənc xaricdə təhsil almaq üçün demək olar ki, göndərilibdir. Əgər bu vəsaiti biz xaricdə təhsil almaq məqsədi ilə istifadə edəcəkdik, o deməkdir ki, Azərbaycanda 1 milyon 433 min nəfəri biz xaricə təhsil üçün göndərmək imkanına malik olardıq. Yəni, göründüyü kimi böyük bir sərmayədir və bu sərmayənin bu günləri bilirsiniz ki, əsas istiqamətləri nədən ibarət olub? Regionlarda Heydər Əliyev adına parkların salınması, yolların abadlaşdırılması, prospektlərin tikilməsi və eyni zamanda heykəllər, muzeylər və belə əlavə dəyər yaratmayan sahələrə yönəldilibdir. Ona görə də bugün Azərbaycan regionları həqiqətən acınacaqlı bir vəziyyətdədir və bu regionlara orta hesabla
1 milyard dollar vəsaitin xərcləməsi deməkdir. Azərbaycanda regionların sayı haradasa 80-ə çatır və bizdə qeyd elədiyimiz kimi 86 milyard dollardan söhbət edirik. O deməkdir ki, hər region ən azı 1 milyard dollar vəsait yeyib dırnaq arasında desək, əslində bu vəsaitin böyük bir hissəsi korrupsiyanın yeminə çevrilibdir və qeyd elədiyim kimi əlavə dəyər yaratmayan qeyri-kommersiya xarakterli fəaliyyətlərə həsr olunub və onların içərisində də daha çox demək olar ki, infrastrukturun yaranması və adını çəkdiyim muzeylərin tikilməsi, parkların salınması, heykəllərin qoyulması və bugün də təəssüflər olsun ki, bu davam edir. Onlar arasında ola bilər ki, diqqət çəkən olimpiya kompleksləri ola bilər. Bu yaxınlarda da Tərtərdə belə bir kompleksin tikilməsi üçün prezident 10 milyon manatdan çox vəsait ayırdı. Və bu da Azərbaycan regionlarında bu günləri demək olar ki, ehtiyacları qiymətləndirsək, bəlkə də ən sonda olan bir ehtiyacdır. Çünki Azərbaycan regionlarına iş lazımdır, yemək lazımdır, dolanışıq lazımdır və eyni zamanda Azərbaycan regionlarına normal infrastruktur lazımdır. Təəssüflər olsun ki, bu günləri belə külli miqdarda vəsait sərf olunmuş regionlar yenə də ümumi inkişafdan geri qalır. Əgər Azərbaycan iqtisadiyyatını biz təqdim eləsək, obrazlı şəkildə bir raxit xəstəni bənziyir. Çünki başı böyük, bədəni isə kiçik, arıq olan insan xarakterindədir. Baş ona görə böyükdür ki, Azərbaycanın demək olar ki, iqtisadiyyatının 80%-dən çoxu, bəzi göstəricilərə görə hətta 90%-dən çoxu Azərbaycanın paytaxtı Bakıda formalaşır. Regionların ümumiyyətlə büdcədəki gəlirlər hissəsindəki yeri hal-hazırda heç demək 7-8%-ə də çatmır. Və 86 milyard dollar vəsait xərclənmiş regionların dövlət büdcəsində payı cəmisi 7-8% təşkil edir. Təsəvvür edirsiniz ki, bu vəsaitlər necə səmərəsiz istifadə olunub. Və son olaraq, öz şəxsi fikrimi bölüşmək istəyirəm sizinlə. Mənim belə bir fikrim yaranır, belə bir nəticəyə gəlirəm ki, təəssüf ki, bizim xalqımızı elə vəziyyətə qoyublar ki, xalqımız ən adi həqiqətləri belə eşitmir. Eşidəndə də onları bir möcüzə kimi qəbul edir. Əslində, mənim dediyimdə heç bir məntiqsiz ya da belə müthiş, birdən-birə yəni sensasiya yaradan bir şey yoxdur. Bunlar ən adi fikirlərdir, ən adi insanın ən adi fikirləridir. Amma mən belə başa düşürəm ki, yenə də dediyim kimi, bizim xalqımızı bu cür adi fikirləri eşitmək haqqından məhrum ediblər və bunu bilərəkdən edirlər. Bu, düşünülmüş bir siyasətdir. Ona görə mənim demək istədiyim budur. İşgəncə kimi, özü də dövlət tərəfindən həyata keçirilən işgəncədən mədə bulandırıcı, biabırçı, lənətə layiq, insanı dəhşətə gətirən praktika yoxdur. Dövlət adi vətəndaşın azadlığına əl qoyursa, onun insanlığına əl qoyursa, işgəncə verirsə, ya daha pisi, onu cinsi olaraq zorlayırsa, özdə öz dövləti, özü adına. Bundan biabırçı şey yoxdur, bundan mədə bulandırıcı bir şey yoxdur. Bizim ölkədə bu cür halların baş verməsi təəssüf ki, kütləvidir. Amma bilin ki, bu cür hadisələr çoxlu ölkədə baş verib. Həmişə də axırı bir olub. Hər birinizi, işgəncə törədəni də, özünüzü aşağı rütbədə olduğunuza görə, necə deyim sizə, təhlükəsiz hiss etməyin. Yəni, sizin müdafiəniz bu olacaqsa, bizə əmr veriblər. Biz də pul qazanmaq üçün bunu eləmişik. Bilin ki, sizi məsuliyyətə cəlb edəcəyik. Biz bir millət olaraq, bir ölkə olaraq, axırda adınız biabır olacaq. Özünüzdə insanları saldığınız karterlərə gedəcəksiniz. Sizin adlarınızdan ibarət siyahılar gəzir, onlar yazılır, sizin adlarınız alınır, onlar araşdırılır imkan daxilində. Vaxt gələcək ki, bu imkanlar çox geniş olacaq. Siz o qədər pul qazanmırsınız ki, sizin üstdəkiləriniz kimi ölkədən qaçıb gedəsiniz, orada-burada gizlənəsiniz. Gizlənsəniz belə, əminəm ki, millətin igid oğulları tapılacaq ki, sizi oradan gətirəcəklər ölkəyə, məhkəmə üçün. Ona görə mən sizə üst tutaraq bunu deyirəm.
şəxsi məsuliyyət haqqında fikirləşin. Həmi faşist Almaniyası bunu eləyib, axırı pis olub. Həmi Pinochetin Çilisi bunu eləyib. Həmi Argentina işgəncələr çoxlu ölkədə baş verib. Amma həmişə axırı pis olub. Axırı da o olub ki, sizin kimi insanlar həbsə girib, məsuliyyət qarşısına çıxarılıb, xalqın nifrəti və qınağı obyekti olub. Ona görə hərəkətlərinizi eləyəndə adi vətəndaşlara, öz haqlarını qoruya bilməyən insanlara işgəncə törədəndə bilin ki, bunun geci tezi var, sizin də axırınız olacaq. Mən bilirəm ki, sizin heç birinizin vicdanı yoxdur. Əgər ki, öz millətindən olan insanı, öz vətəndaşı olan vətəndaşı işgəncəyə məruz qoyursunuz, zorluyursunuz. Mən bilirəm ki, sizin vicdanınıza müraciət etmək axmaq bir şeydir. Amma yenə də utanmırsınızmı bunu eləyəndə? Öz uşaqlarınız, öz ailəniz, öz analarınız göz qabağına gəlmirmi? Mən populizmlə məşğul deyiləm. Mən sadəcə sözü deyə bilməyən millətin sözünü deyirəm. Görün, hansı vəziyyətdə yaşayırıq biz. O millət susur, o demək deyil ki, o millət görmüş. İşgəncəyə məruz qalan insanlar sizinlə məhkəmələrdə üzləşəcək, hər şeyin geci tezi var. Və mən o zamanlar sizin yerinizdə olmaq istəmərəm. Ondan qorxun, bu nəticəni göz qabağına gətirin. Çauşeskunun axırı sizin üçün dərs olsun. İran şahının axırı sizə dərs olsun. Öyrənin tarixdən. Bilin ki, qaçmayacaqsınız. Qaçmağa imkanınız olmayacaq sizin. Demək istədiklərim bu qədərdir. Ümid eləyirəm ki, sizinlə yaxında yenə də görüşəcəm. Sağ olun.